Bugün Şəhidlər Xiyabanını ziyarət edənlər arasında Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun oğlu Rza Talıbov da yer alıb. Qafqazinfo xəbər saytının məlumatına görə Dövlət Miqrasiya Xidmətinin Vətəndaşlıq Məsələləri Baş İdarəsinin rəisi olan Rza Talıbov Miqrasiya Xidmətinin rəhbərliyi ilə birgə Şəhidlər Xiyabanına gəlib. Məlumat üçün onda qeyd edək ki, bir müddət bundan əvvəl Rza Talıbovun işdən çıxarılması ilə bağlı sosial şəbəkələrdə geniş məlumatlar yayılmışdı.